Biz ise efrimizi studiyamızdaki qonaqlarımızla devam etdiririk. Studiyamız çok güzel enerjiyle aşıb daşır, gənclik enerjisiyle. Balaca dostlarımız var, balaca deyəndə yeni yetmə dostlarımız var. Ama ona balaca olsa onların beyinlerinin məhsulu hər kəsi keçib. Uğurları böyükdür. Bəli, uğurları böyükdür. Gəlin elə onlar haqqında danışmağa başlayaq. Qonaqlarımız Təhsil Nazirliyinin əsas təşkilatçılığı ilə 2012-ci ildən etibarən Sabahın Alimləri müsabiqəsinin iştirakçılarıdır. Bu il üçün işini yekunlaşdıran 11-ci Respublika müsabiqəsində 7 layihə üzrə 1-ci yerə layiq görülən 12 şagird ABŞ-ın Georgia ştatının Atlanta şəhərində keçirilən ISF Beynəlxalq Elm və Mühəndislik sərgisində ölkəmizi təmsil ediblər və qonaqlarımız Heydər Əliyev adına müasir təhsil kompleksinin ingilis dili müəllimi Gülayə Sadıqova və əlbəttə ki şagirdlərimiz Özləm Əhmədli, Leyla Abbasova, Nilgün Məmmədli və Ərhan İbrahimlidir. Xoş gördük dostlar, sabahınız xeyir olsun. Xoş gördük əlimizi. Necəsiz, necə hiss edirsiniz özünüzü bu qədər uğur və nailiyyətlə insan özünü necə hiss edər? Kimdən başlayaq? Məncə tək bəy Ərhan olduğuna görə gəlin Ərhandan başlayaq. Ərhan mikrofon var orada, götürün zəhmət olmasa. Hər şey əladır, yəni həm studiyada, həm də qazandığımız nailiyyətlərlə hamını sevindirdik demiyorlar. Aha, Gülay xanım, istərdik ki, elə ümumi olaraq sabahın alimləri müsabiqəsi haqqında məlumat verəsiniz. Tamaşaçılarımız da məlumatlanırlar, daha sonra elə şagirdlərimizlə də təəssüratları bölüşərik. Çox sağ olun, təşəkkür edirəm. Buradan hər bir kəs salamlayıram və efirdəki izləyicilərimizi də salamlayıram. Deməli, Sabahın Alimləri proqramı bizim bu ülke qoşulduğumuz proqram 11-ci Respublika proqramı idi. Və siz də qeyd etdiyiniz kimi 2012-ci ildən etibarən Sabahın Alimləri tədbiri daim olaraq ildə bir dəfə keçirilir. Tədbirdə yuxarı sinif şagirdləri 9-cu, 10-cu, 11-ci sinif şagirdləri iştirak edə bilər. Bugünkü bu ilki tədbirimizdə 300-dən artıq layihə təqdim olunmuşdu və onların arasında 12 şagird qalib gəlmişdir. Və siz hal-hazırda komandamızın bir hissəsini görürsünüz. Burada komandamızın digər layihə rəhbəri Samir Orucu və digər şagirdlər burada iştirak edə bilmirlər. Və bu ilki 300-dən artıq layihənin qaliblərinin bilgisini burada əyləşir. Və biz birlikdə 8-13 may tarixində ABŞ-ın Georgia ştatının Atlanta şəhərində iştirak edədik. ITF Intel beynəlxalq elm və tədqiqat sərgisinə qoşulmuşduq və şagirdlər oradan medallarla və xüsus sertifikatlardan geri dönmüşlər və siz də yəqin ki görürsünüz bunları və bu qədər. Bəli, istərdim elə o sertifikatlardan biz göstərək, biz də əlimizə alaq. Nə gözəldilər bunlar? Baxa bilərəm mi? Medallar da maşallah, birinci yer hamısı, baxın. Təşkilatlarınız dostlar, mən istəyirəm Ərhana geri qaydaq. Ərhan bayaq biraz həyəcanlandı, amma olsun. Mən fikirləşirəm ki, hal-hazırda bu həyəcanı biz birlikdə yenəcəyik. Ərhan, bax, tək... Yəni, qrup bundan mı ibarət idi, məlumə? Xeyr, biz 12 nəfərik, komanda heyəti və bir layihə rəhbərimiz. Neçə oğlan, neçə qız? 4 oğlan, yerdə qalanları qızlı və biz 12 uşaq olmağımızdan yanaşı 7 layihə təqdim eləmişdik. Və hal-hazırda o layihələrin cəmi 3-ü burada iştirak edir. Yəni, layihə nümayəndələrin 3-ü burada iştirak edir. Hansı layihələrdə çıxış ediblər o şagirdlərimiz orada? Şagirdlərimiz biologiya, tibb və tibb, fizik-astronomiya, texnologiya sahəsində və riyaziyyat və cəbir sahəsində öz biliklərini nümayiş etdirmişdilər. Aha, uşaqların özlərinin təəssüratlarını da alaq. Çünki əsas qalib onlardır və onların bilavasitə gələcəyinə təsir edəcək məqamlardır. Həm başqa ölkədə olmaq, başqa ölkədə uğur qazanmaq. Bu çox ciddidir. Ərhan, bildiyimiz, bizdə olan məlumata görə Bakı Dövlət Universitetinin nəzdində Gənc İstedadlar Liseyinin də şagirdisiniz. Bu qədər uğuru bu yaşa sığdırmaq və gələcək planlar, bax, ciddi uğurlardır, ciddi işlərdir. Nə düşünürsünüz? Əvvəlcə, hər kəs salamlayıram. Biz 2012-ci ildən Təhsil Nazirinin təşkilatçılığı ilə keçirilən Sabahın Alimləri müsabiqəsinin qalibləriyik. Bu müsabiqədə iştirak hər birimiz üçün önəmli idi və biz qarşımıza məqsəd qoymuşduq ki, bu müsabiqədə qalib gələk və ölkəmizi ABŞ-da keçiriləcək olan ISF Beynəlxalq Elm və Mühəndislik sərgisində iştirak edərək, təmsil edək və biz orada ölkəmizi yüksək səviyyədə təmsil etdik.
və sertifikat medalları geri döndük. Ümumilikdə 7 layihə üzrə 12 nəfər idi, bayaq sizinlə qeyd etdiyiniz kimi. Aha, hansı sahə üzrə yarışmışsınız? Mən biologiya sahəsi. Biologiya və əlbəttə ki, özləmə istərdim ki, söz verim. Özləm, siz bərabər çalışmışsınız bu layihə üzərində Ərhanla. Necə ümumiyyətlə hazırlaşdınız və inanırdınızmı ki, gedib Amerikada gözəl bir təqdimat edə biləcəksiniz? Yəni, bu cür birincilik, çünki Amerika kimi yerdə, orada başqa yəqin ki, ölkələr də var idi, deyilmi? Bu qədər 85 ölkədən 85 ölkənin arasından Azərbaycanlı, bax, bu şagirdlər, digər 12, belə deyilir, ümumilikdə 12 şagird var, onlardan 4-ü bizimlə bərabərdir. Bax, bu şagirdlər birincilik qazanıb gəliblər. Azərbaycan bayrağını orada elm sahəsində ucalara qaldırıblar. Buyur, Özləm, sənin də təsiratlarını öyrənək. Mən Özləm Əhmədli, Gəncə Şəhər Fizika Riyaziyyat və İnformatika Təmali Liseyin 10-cu sinif şagirdiyəm. Ərhan da qeyd etdiyi kimi biz eyni layihə üzərində işlədik və müsabiqənin şərtləri ona imkan verir ki, fərqli məktəblərdən şagirdlər tək və ya komanda şəklində layihə üzərində işləyə bilərlər və düşündük ki, biz komanda şəklində işləsək daha uğurlu olar. Bizdə də elə oldu. Biologiya nominasiyası üzrə 21 finala çıxan 21 işdən bizim işimiz birinci yerə layiq görüldü. Bizim layihəmizi biz Bakı Dövlət Universitetində yerinə yetirdik. Layihəmiz hidropon sistemindən istifadə etməklə, induktorların və fitohormonların iştirakı ilə bitkilərin yeni becərilmə texnologiyasıdır. Biz bu texnologiyada torpaqdan istifadə etmədən bitkiləri hidropon məhlulunda yetişdiririk və ora makro və mikro elementlərdən ibarət bir məhluldur. Bu məhlulda bitkilər 45-54 gün aralığında yetişir. Daha sonra biz lobya bitkisindən istifadə etdik. Bitkimizi yetişdirdik, məhsulumuzu əldə etdik. Daha sonra isə Amerikaya səfər etdik. Oradan da xoş təəssüratlarla qayıtdıq. Oradakı şagirdlərlə tanış olduq və layihələrimizi müzakirə etdik. Leylanın da orada gördüyüm qədərli medal var. Leyla, alanda medal dişlədin. Götür mikrofonu, zəhmət olmazsa. Təəssüf ki, xeyir. Həyəcandan yadan düşmədi. Bəli, yadan düşməmişdim. İlk növbədə hamıya salam deyirəm. Mən Heydər Əliyev adına müasir təhsil kompleksinin 10-a sinif şagirdiyəm, Abbasova Leyla və mən sinif yoldaşım Nigar Mirzəli ilə bərabər riyaziyyat nominasiyası üzrə yarışa daxil olduq. Müəllimimiz Eldəniz Hüseynovun başlığı altında. Və biz layihəmizdə göstərdik ki, belə bir digər şagirdlərin çətinliklə həll etdikləri cəbri misalları biz vektorlarla daha asanlıqla həll etdik. Biz əvvəlcə vektorların müxtəlif xassələrini öyrəndik və bu xassələri həmin cəbri misallara tətbiq etdik. Bu tip üsul yalnız riyaziyyatda deyil, hətta mühəndislikdə və iqtisadiyyatda da çox önəmli bir rol oynayır. Və biz bu layihəmizlə birlikdə elə bir Azərbaycanda Sabahın Alimləri 11-ci Respublika müsabiqəsində birinci yerə layiq görüldü və Amerikada Azərbaycanı təmsil edən 12 şagirddən biri olduq. Bizim vaxtımız bir az az olduğuna görə həmən Nilgünə ötürək mikrofonu. Oldum, çox sağ olun. Biz təşəkkür edirik. Nilgün, sizin təəssüratlarınız necədir? Mən Məmətli Nilgün, Bakı şəhəri Nərman Nərmanov rayonu Məktəb Lisey Kompleksinin 11-ci sinif şagirdiyəm. Sabahın Alimləri müsabiqəsinə tibb və sağlamlıq nominasiyası üzrə qatıldım. Aha. Və layihəmi zəfəran bitkisinin reproduktiv sağlamlığı olan təsiri əsasında verdim. Bu yolda mənə müəllimlərim Xoşqədəm xanım və Pərvanə xanımın böyük dəstəyi oldu və bundan sonra biz layihəmi təqdim etdim və Azərbaycanda Sabahın Alimlərində çox bəyənildi və birinci yerə layiq görüldü. Daha sonra ISF-də iştirak etmək üçün Amerikaya getdik və orada da çox gözəl təəssüratlarla qayıtdıq. Yeni təcrübələr, yeni dostlar qazandıq. Və mən əminəm ki, siz Sabahın doğrudan da alimləri məsələsində, işində, gələcəyində bəli, çox ciddi yerdə olacaqsınız. Xüsusilə olaraq bu uğur münasibəti ilə əlbəttə ki, sizi təbrik edirəm və düşünürəm ki, bundan sonra da bu cür çalışmalar edərək siz yəni həm adınızı, həm də ölkəmizin adını dünyada tanıtmış olacaqsınız. Bu çox gözəldir və fəaliyyətinizdə sizə bol şans diləyirəm. Amma bir şey maraqlıdır mənə. Çünki bu yeni texnologiya dövründə, yəni gənclər, valideynlər hər zaman nədən şikayətlənirlər? Hamısı gənclər telefon əllərində və s. dərsə, biliyə, təhsilə və s. o qədər önəm vermirlər. Bax, siz bu qədər informasiyanın bol olduğu bir dönəmdə necə maraq göstərirsiniz və öz həmyaşıdlarınıza nə tövsiyə edirsiniz ki, onlar da motivasiya olsun? Elmə, biliyə, öz dərslərinə hazırlaşmaqda? Məktəbdə müəllimlərim mənim potensialımı bilirdilər. Mənim uşaq yaxşılarından bu
sahələr üzrə gedirəm deyə müəllimim mənə birinci yönləndirdi ki, sabahın alimləri keçiriləcək və mən istəyirəm ki, sən orada iştirak eləyəsən. Mən də bu cürə getdim, hazırlaşdım. Yaşıtlarıma da tövsiyəm odur ki, onlar da belə sahəyə, ümumiyyətlə, hara maraqları varsa o sahədə birinci olmağa çalışsınlar. İstər texnologiya sahəsi, istər elm sahəsi fərqi yoxdur. Əsas, bəli, əsas məqsəd həvəsiniz və inandır. Biz də sizə inanırıq, dostlar, və eyni zamanda Gülayə xanımın bütün tələbələrinə inanırıq, bütün müəllimlərin yetişdirdikləri şagirdlərə inanırıq. Çünki müəllimlər həm bildiklərini, həm də biləcəklərinin hər birini öz övladlarıdır demək olar, onlara öyrədirlər. Sizə uğurlar diləyirik. Bütün işlərinizdə, gələcəyinizdə, gələcək təhsilinizdə və gəldiyiniz üçün təşəkkür edirik. Qısa aradan sonra Space Səhər davam edəcək.